Aparıcı Zahar Baxşəliyev ilk dəfə toyunda bəzi pul zərflərinin boş çıxdığını açıqlayıb. Axşam Asayiti xəbər verir ki, aparıcı verilişdə məsələ ilə bağlı bunları deyib. Toyumuzda zərflərin bir neçəsi açılmışdı. Özü də elə adamların zərfləri idi ki, adlarını çəkməyəcəm. Şoka düşdüm. Açdıq ki, içi boşdur. Məbləq üstünə yazılmışdı. Amma içində pul yox idi. Özü də yapışdırılmış formada. Sonra desinlər ki, güya qutuda nəsə olub. Amma onun açarı məndə idi. Səhərə kimi yatmayıb onları saymışam. Elə pərt oldum ki, özüm də utandım. Gərək heç onu da yazıb qoymazdı deyə Zahar bildirib.